Salam əziz tamaşaçılar, söz verdiyimiz kimi yeni bir günün saat səhər 11 tamamını göstərən kimi biz yenə sizinlə bir yerdəyik və telemarafonumuzu açıq elan edirik. Xatırladım, bəri başdan 050-345-0101 bizim WhatsApp nömrəmiz. Facebook üzərindən Gəl Qonaq Ol səhifəsinə daxil olaraq fikirlərinizi, təkliflərinizi yaza bilərsiniz və proqram boyunca bu sosial şəbəkə ünvanını və telefon nömrəmizi ekranlarınızda görürsünüz. Biz başladıq və bugün bu telemarafona çox dəyərli bir Azərbaycanlı ilə başlayacaq, hansı ki öz sənəti ilə, hansı ki öz istedadı ilə ölkəmizi onun hüdudlarında da çox uğurla təmsil edir. Söhbət Azərbaycanın xalq artisti Elçin Əzizovdan gedir. Böyük teatrın solisti olaraq bugün biz Elçin müəllimlə bağlantı yaradacağıq və onun bu karantin günlərini necə keçirdiyi və bir-iki gəlmədə sənətlə bağlı sorğu-sualım olacaq ki, artıq hazırdır onlara cavab verməyə. Amma bir balaca fragmentimiz var. Gəlin o möhtəşəm səsə bir yerdə qulaq asaq, sonra salamlayaq Elçin müəllimi. Ума идет красавица, и рад бы забыть ее, забыть-то силы нет. Mən sizə söyləyim, əziz tamaşaçılar, bizim elə azərbaycanlılarımız var ki, onların adı çəkiləndə haqlı olaraq biz hər birimiz öyünürük onlarla. Çünki onlar öz varlığı ilə, onlar öz sənəti ilə, onlar öz istedadı ilə Azərbaycan adına nüfuz gətirirlər. Və gördüyünüz, eşitdiyiniz bu ifada xeyli gözəl bir şəkildə tanıdığımız və sevdiyimiz səsin sahibidir. Azərbaycanın xalq artisti Elçin Əzizovdan söhbət gedir. Elçin müəllim bugün də uğurlu fəaliyyətini böyük teatrda davam edir. Və biz böyük fəxrlə hər zaman sənətkarın adını çəkirik, onun uğurlarına sevinirik və bu uğurları dəstəkləyirik. Bugün bizim telemarafonda Elçin Əzizovun da deyəcəyi fikirlər az deyil və mən böyük məmnuniyyətlə həm yerlimizi, həm vətənimizi salamlayıram. Elçin müəllim, xoş gördük sizi. Xoş gördük, çox sağ olun, çox var olun. Necəsiniz Elçin müəllim? Sizi əvvəla belə görməyimə çox şadam. Sizin uğurlarınıza hər birimiz sevinirik və bilmək istəyirik bizim el oğlumuz bu karantin günlərini necə keçirdi Rusiyada? Hər kəs kimi evdə, yəni burada necə deyirlər, samoizolyasiyada evdə oturmuşam, çalışıram bayraq. Nə mən, nə mənim ailə üzvlərim çıxmasınlar. Özümüzü qoruyuruq, belə deyək. Əlbəttə ki, hər kəs yorulub bu vəziyyətdən. Amma yəqin ki, dözmək lazımdır. Bu da bir fürsətdir. Misal üçün, mən hesab edirəm ki, bu şəxsən mənim üçün bir fürsətdir. Hansısa oxumadığım, istədiyim amma oxumadığım kitablara daha çox fikir verim. Bir də bilirsiniz bu zaman bu arada mən çoxdandan ifa etmədiyim rollara qayıtdım. Yəni daha nəsə yadıma saldım 5-6 il o ifa etmədiyim əsərlərin yenidən, yəni hər əsərə yenidən kimi yaxınlaşdım və bunun da bir gözəl faydası olacaq inşallah. Bu da zaman axtaracaq və biz qayıdacaq teatrlara, səhnələrə sizi xoş etmək üçün. Elçin müəllim, əsərlərdən söz düşmüşkən, hansı əsərlərdə o yenidən baxdığınız və yaxud da vaxt edib oxuya bilmədiyiniz, istər bədii, yəni ədəbiyyat olaraq, istərsə də öz sahənizlə, peşənizlə bağlı olan? Əsas öz sahəmlə bağlıdır. Yəni, mən belə deyim, çoxdandan da Giuseppe Verdi'nin Trubadur operasını ifa etməmişdim. Haradasa 6-7, bəlkə ondan da çox. Və insan təkrar eləməyəndə yaddan tamamən çıxır. Və mən onu yada saldım. Aida operasını çoxdandan ifa eləməmişəm. Onu yada saldım. İki dənə daha proqram hazırlayıram. Əlbəttə ki, evdə bunu eləmək biraz çətindir.
Ama yine de onun üzerinde çalışmak lazım. Her insan öz üzerinde çalışmalıdır ve ben de bunu eləyirəm. Aydındır. Elçin mənim, bir söz soruşum sizden. Verdi yaradıcılığına sizin xüsusi hörmətiniz, xüsusi sevginiz var. Bu hardan qaynaqlanır, hardan bəhrələnir? Bilirsiniz, her ifaçının sevdiği bir bestekarı var. Ama Verdi, məncə 99.9% bütün ifaçıların favoriti olmasa da bir nömrələrdən biridir. Ama şəxsən mənim üçün və ümumiyyətlə baritonlar üçün belə deyək də, deyirlər ki, Verdi öz səsini bariton kimi hesablayırdı və özün üçün yazırdı və çox əsərlər var. Ona baxmayaraq ki, bu, əsas bariton rolları dramatik zlodeydilər, yəni o qədər gözəl insan deyirlər, belə deyək. Amma yazanda musiqini belə yazıb ki, bariton üçün həm melodik tərəfindən gözəl olsun, həm də mən onu Verdini həkim, musiqili həkim kimi qəbul edirəm. Çünki hər kəsə də, yəni kim soruşursa, mən hər kəsə tövsiyə edirəm. Əgər səslə hansısa bir problemlər olur, mütləq Verdini oxumaq lazımdır. Çünki əgər Verdini düzgün oxusunuz, səsdə problem olmayacaq. Olan problemlər də düzələcək. Aydındır. Elçin müəllim, təbii ki, sənət olan yerdə müəyyən o qısqancılıqlar, müəyyən o, deyək ki, hallar baş verir. Bunu hamı bilir, bunu hamımız yaşayırıq, görürük. Və illərdir siz böyük teatrın solisti olaraq özünüzə aid o nüfuzlu pillədə dayanmışsınız. Əlbəttə, bu asan məsələ deyil. Çünki nəhənglərin içində, ambisiyalarla dolu olan bir mühitdə, bax, bu mövqeyini dayanıb tutub saxlamaq nə qədər çətindir və yaxud da necə sizə müvəffəq olur bu? Ümumiyyətlə, mən çalışıram, heç bir qalmaqalda iştirak eləmiyim. Öz işimi eləyirəm, öz sənətimi eləyirəm və belə deyək, əlbəttə ki, bu böyük bir məsuliyyətdir və hər dəfə, hər növbəti səhnəyə çıxış bu böyük bir məsuliyyətdir. Çünki ən azından aşağı səviyyə olmamalıdır. Yəni, bir pillə olsa da gərək qabağa gedəsən. Gündən günə çətinləşir, çünki tamaşaların da çoxdur. Amma biz hamımız insanıq, əlbəttə ki, yaxşı günlər olur. Belə deyək, yəni mən çoxdandan baxsa mənim müəllimim deyib ki, sən hansısa bir səviyyəyə çatmışsan, o səviyyədən pis oxuya bilməzsən. O səviyyədə çox gözəl bir səviyyədir. Aydındır. Əsas çalışmaqdır, öz üzərində çalışmaqdır. Qalmaqallar indi hər yerdə olur. Yəni, bu ancaq incə sənətdə olmur. Ticarət mərkəzi, ticarətdə də olur. Amma sənət adamları arasında bu daha belə qabarıqdır da. Yəni, ona görə... Çünki sənət adamları daha emosionaldır. Emosional olurlar. Elçin mənim, bir söz soruşum sizdən. Keçmiş QVN-çi olur, yoxsa QVN-çi hər zaman elə QVN-çidir? Məncə o adamın ürəyində də artıq. Yəni, belə deyək, mən heç vaxt çalışmamışdım ki, öz surətimi QVN-dən bir az uzaqlaşdırım. Çünki niyə? Bu gözəl bir surətdir. İnsan, yeni bir insanla təmasa girəndə təbəssümlə münasibət qoşmalıdır. Və QVN-çi, keçmiş QVN-çi nedir? Keçmiş QVN-çi biraz bu, bizi pensiyaya göndərmirsiniz ki, belə deyək. Bir də, yenə də dediyim kimi, haradasa məni də təmsil eləyəndə, deyəndə ki, bax, Elçin Əzizov, Azərbaycan Respublikasının xalq artısı, mütləq deyirlər ki, Parniz Baku QVN komandasının iştirakçısı. Yəni, bu artıq mənim tarixim, mənim şəxsi tariximin böyük bir parçasıdır, qızıl bir parçasıdır, belə deyək. Və onu nə unutmaq olur, nə də
belə deyək, keçmişə, yəni keçmiş həyata kimi salmaq mümkün deyil. Aydındır. Elçin müəllim, həyatınıza baxanda, yəni orada çox maraqlı təzadlar görmək mümkündür və tutaq ki, siz Azərbaycanda yaşayanda, Bakıda olanda artıq öz sözünü deyib, özünü təsdiq etmiş bir KVN-çi kimi tanınırdınız. Və burada, məsəl üçün, o böyük nüfuzu qoyum, yəni bitirmək və sıfırdan yeni bir həyata başlamaq və Rusiya üst tutub orada artıq opera ifaçısı kimi yenə də hər şeyi sıfırdan başlayıb, amma bu pilləyə gəlmək, yəni bu təzadların içində bir insanın itməməsi üçün, yenidən sıfırdan nəyəsə başlayanda özünü təsdiq edə bilməsi üçün hansı uğur formulunu məsləhət görə bilərsiniz? Uğur formulu... Məncə belə bir uğur formulu yoxdur. İstəkdir, böyük istək, yaxınların dəstəyi və belə deyək, ümid, özünə ümid ilk növbədə. İman və inam, belə deyək. Çünki yəni mən uşaqlıqdan hesab eləmirdim ki, yəni məhlədə ən belə xobgedən oğlan olmaq çox vacib şeydir. Yox, əgər biz xodgedən, belə deyək, insan olmaq istəyiriksə, məhlə, rayon, şəhər sərhədləri pozmalıyıq və bəlkə biraz pafoslu çıxacaq, dünya səviyyəsində marağımızı göstərməliyik. Ona görə mən də sözün doğrusu, əlbəttə ki, mən həyatımda 30 yaşımda yeni sənədlə məşğul olmağımı ən böyük və ən riskli bir addım kimi hesab edirəm. Bəli. Və heç vaxt fikirləşməmişdim ki, eləməsəydim nə olacaqdı. Yəni, ağır günlər də var idi, gözəl günlər də var idi, çox gözəl günlər də qabaqdadır inşallah. İnşallah. Amma məncə mən düzgün yol tapmışam və hər kəsə tövsiyə edirəm ki, əgər siz özünüzdən narazısınızsa, özünüzün progresini görmürsünüzsə, mütləq bir şey dəyişdirmək lazımdır. Əla, gözəl məsləhətdir, yaxşı tövsiyədir. Elçin müəllim, uğur formulundan danışdıq. Təbii ki, sizin uğurlarınıza həm də dəstək olan həyat yoldaşınız Qəmər xanımın da bir adını çəkib, ona da saygılarımızı, hörmətimizi göndərək. Mən tamaşaçılarım... Həmidə xanım. Necə? Həmidə xanım. Həmidə, üzr istəyirəm. Həmidə xanım. Həmidə Cavanşırın nəticəsidir və onun adını qoyublar. Və mən bildiyimə görə gözəl rəssamdır, düzdürmü? Bəli, bəli, onun əsərlərin biri... Ay, sağ olun. Bayla istəyirdim onu soruşum ki, deyəsən, fonda olan o gözəl, milli ornamentlərlə dolu olan bir işdir. Həyat yoldaşınızın işidir. Bəli, bəli. Çox gözəl. Və oğlunuz da mən bildiyim qədər uğurlu bir gəncdir. Tamaşaçılar üçün söyləyim ki, Elçin müəllimin əslində, əziz tamaşaçılar, ixtisası kinorejissordur. Amma həyat belə gətirib ki, o tamam başqa bir yöndə özünü ifadə etdi. Amma sənət itib batmadı, çünki oğlu bildiyim qədər həmin o ixtisası yiyələnib və davam etmək niyyətindədir. Hə, Elçin müəllim? Bəli, 2019-cu ilin sentyabr ayından oğlum, yəni əslində mənim arzularımı yerinə yetirib, çünki mənim uşaqlıq arzularımı, bu onun seçimidir, amma mənim uşaqlıq arzularımı yerinə yetirib və VGİK, yəni Sovetin vaxtında Vsesoyuzni Qüsudarstveni İnstitut Kinematografiyi, indi Vsirasiyski Qüsudarstveni İnstitut Kinematografiyi onun tələbəsidir, birinci kurs tələbəsidir və mənim üçün bu çox xoşdur. İlk növbədə onun, çünki o sənədi özü seçib. Mən, belə deyim, mən də birinci sənədimi özüm seçmişəm, çünki mənim valideynlərim, Allah bütün valideynləri saxlasın indi, qorusun, can sağlığı versin, mənimkilər evdə oturublar və hər gün əlaqədəyik, danışırıq, özünüzü qoruyun, xahiş eləyirəm artıq dərəcəsindən. Və onlar da mənə heç vaxt demirdilər ki, yox, sən mütləq bu seçimi eləməlisən, yoxsa bu seçimi eləməlisən, sən gərək bütün istəklərimə deyirdilər, yol açıqdır, özün seçirsən, nə istəyirsən, nə eləyirsən. Misal üçün, mən hər cür krujoklara gedirdim və bu böyük bir, mənim üçün də böyük bir dəstək olub. Mən də çalışdım, mənim valideynlərim kimi
oğluma dəstək olum və dediğim gibi ilk növbədə mənim üçün böyük xoşbəxtlikdir ki o onun seçimidir. İkinci növbədə də odur ki o məhz bu institutə daxil olub. Gözəl. Çox sağ olun. Uğurlar arzu edirəm. Can sağlığı diləyirəm sizə. Çox sağ olun. Çox var olun. Bu Azərbaycanın xalq artisti Elçin Əzizov idi. Biz görüşdük. Böyük teatrın solisti. Söhbət etdik həmvətənimizlə və qısa bir aradan sonra yenidən birlikdəyik. Məsafə öyrənməni azaltmır. Biz bu gerçəyi son bir ayda bir daha gördük, həm də duyduq. Əziz şagirdim, biz onlarla yüzlərlə müəllim hər gün, hər həftə sizinlə birgə dərs vaxtında öyrəndik. Həm də özümüz öyrəndik. Məsafədən olsa da sevgimizi sizinlə paylaşdıq. Evdə qalın, dərsdən qalmayın. Biz buradayıq. Dəyərli müəllimlərimiz, biz sizinlə güclüyük. Beləcə, əziz tamaşaçılar, bu qısa ara təqdim olunana qədər sizə mesajlarınıza baxıram və görürəm ki, maşallah olsun, bugün Elçin müəllimlə görüş sizə xüsusi bir zövq verib. Salam gününüzü gözəl başladığınız üçün təşəkkür yazırsınız bizə. Sevirəm klassikanı, ruhum dincəlir, söyləyirsiniz. Elçin müəllimin səsi möhtəşəmdir yazanlar var. Fəxrimizdir, sevirik, dinləyirik, qürur duyuruq yazanlar var. Günaydın bu möhtəşəm günə bizimlə belə bu cür başladığınız üçün. Hər yerdə hava gözəldir, yağış da yağır bizim ölkədə Xaçmazdan bizə yazırlar və çay içə-içə sizə baxırıq. Nə gözəldir. Əcəb edirsiniz. Salam, hər vaxtınız xeyir. Sabirabaddan Gülnaz, qızlarım Nuranə, Zeybə, oğlum Talih. Oturmuşuq ailəlikcə sizə baxırıq. Minnətdaram sizə. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun, baxımlı verilişiniz var. Sizə hər gün baxırdım, amma işıqlar yanmır deyə baxa bilmirəm, amma yazıram, inanıram ki, mesajımı oxuyacaqsınız. Bəli, oxudum mesajınızı. Qonum qonşu qoy gəlib sizə xəbər versin. Amma internet üzərindən də baxa bilərsiniz bizə. Bunu yaddan çıxartmayın. Təbii ki, indi işıq yoxdursa problemlər yaranır, amma megabaytınızı yükləyin və rahat-rahat bizlə ünsiyyətdə olun. Mən zamanı yubatmadan növbəti qonağımıza salamlayayım, əziz tamaşaçılar. Bugün də dəyərli insanlar var və növbə ilə onların hər birinin evinə gedib qapılarını döyəcəyik. Respublikanın xalq artisti, belə gözəl aktyorlarımızdan biri Şamil Süleymanov. Biz Şamil müəllimi salamlayırıq ürəkdən. Xoş gördük sizi. Şamil müəllim, həmişəki kimi öz ab-havanızdasınız, öz belə baxışlarınızda, öz yanaşmanızda, hətta salamınızda da belə əl qolunuzu özünə məxsus açdınız. Necəsiz sənətkar? Sağ olun, çox sağ olun, var olun və çox sevinirəm ki, siz mənlə əlaqə saxlamışsınız və mənim deyiləsi sözüm çoxdur. Aydındır. Gəlin biz belə danışaq sizlə. Bu günlərdə sizin doğum gününüzdür də, səhv eləmirəmsə, düzdür? Mən bunu hamıdan gizlədirəm və ad günləri keçirməyi də sevmirəm və bu evdə qalın bir dənə gözəl cəhətlərindən, bir gözəl cəhətlərindən biri oldu ki, bizə işim gəlməyəcək və mən ad gününü özüm keçirdəcəyəm. Şamil müəllim, mən inana bilməzdim ki, belə qonaq sevməyən adamsız siz. Nə olub, nə baş verir sizlə? Bilirsiniz, evdə qal mənim çox xoşuma gəlir bu kampaniya və istəyirəm bir bu ad günü və bu qəribə bir ad gündür. Mən 65 yaşım tamam olur və heç bu 65 ilin ad günü eləməyim yadıma gəlmir. Bugün mən qeyd eləməyi sevmirəm. Bu da bir bahanə oldu, amma evdə deyiblər ki, biz sənə bir qəribə bir tort pişirib üstündə 65 yazıb qoyacaq qabağa, tək istəyirsən keçir, nə inirsən elə. Nəysə, evdə qal kampaniyası əməl eləmək lazım. Gözəl, Şamil müəllim, istənilən halda biz təbrik edirik sizi. Sizə can sağlığı arzu edirik. Aktora nə arzu eləmək lazımdır? Çəkiliş meydançası, yaxşı rollar və bunların hamısını biz sizə diləyirik. Bir də sizin özünüzün də çox xoşladığınız bir ifadə var. Bu xalq yazıçısı Anara məxsusdur ki, yaşımız bizim sərhədimizdir. Və belə bir gözəl ifadəni özünüz də müsahibələrinizdə işlədirsiniz və belə araşdırma apardım, gördüm, doğrudan qəşəng bir sözdür. Mənim dediyi söz ki, yaşımız bizim sərhədimizdir. Ancaq mənim əlavəm odur ki, bu sərhədi biz qorumalıyıq. Bu sərhədi qorumasaq, bizim bir adımız olur, abırsız. Ona görə mən 65 yaşımı bir nəsiyyət olaraq belə edəcəyəm ki, evdə qal. Və
Evde kalıp tek güzel ad günü geçirmeyi var. Özüme güzel bir meşguliyet tapmışam. Siz bilirsiniz mi benim? Ne kadar büyük arzularım var idi ki hansı rolları ben oynamalıyam, hansı rolları oynamak istedim. Rolları bana vermirdiler. Evde kalıp hiç kimden habersiz rollarının hamısını oynamışam. Desem ki Hamlet'i de oynamışım, güleceksin, gülün. Ama evde kalıp hiç kimseni görmeyen de sana verilmeyen, tavşırılmayan, arzu edildiğin o zirveleri rahat edebilirsin. Biz de alkışlanmıyorlar, el çalmıyorlar ama siz tesavvür edin bugünlerde ben özümde garibe şeyler tapmışım. Durmadan işleyirim. Özümü tariflemeyi istemiyorum. Bilirim güleceksiniz bana, gülün. Bilirsiniz ben İskender'i oynadım. Düz tamaşaçım yok idi özüm. Ben deli olmamışım, yok. Siz beni düz başa düşün. Ama sen deme evde kalın kampanyasının insan özü özlüğünde işte size diyeyim ki tek değil. Sen özünlensense, sen özünlensense demeli özünü arkasın. Özün kardeşin, özü arka olsan inanın ki beni kimi bir orta dereceli aktör Hamlet oynayabilir. Ben size bir söz deyim Şamil müəllim. Siz deyirsiniz ki güləcəksiniz mənə. Tam belə səmimi bir söhbət edirəm sizlə. Burada gülünç heç bir şey yoxdur. Əslində siz aktyorsunuz və aktyor çox yaradıcı bir insandır. Onun dünyaya baxışı başqadır. Burada fərdi məsələlər var. Sizin baxışınız bu cürdür. Və bu çox anlayışlı məsələdir. Odur ki, haqq qazandırırıq sizə və uğurlar arzu edirəm sizə bu oynadığınız yeni obrazlarda və rollarda. Bundan sonra da nə arzunuz varsa artıq onları çəkiliş meydançalarında reallaşdırın. Çox şad oldum sizdən görüşməyə. Çok sağ ol. Yani bu özümün elədiklərimdən başqa mənim çoxlu dəvətlər almışam. Hətta müqavilələr bağlamışam evdə. Yox, bu doğrudandır. Yani, bu da zarafat deyil. Bu da zarafat deyil. Bir 3-4 rola mən artıq start verilməyinə az qalır. Yani mən təsdiq olunmuşam. Yani bu yüzden tamaşaçılarım, benim əzizlərim elə bilərlər ki 65 yaşında olur da ad gününə biraz qalıb özündən danışır. Başı xarab olur düşünün. Yox. Hamletlə bərabər mən real İskəndərlə bərabər real öz mənə tapşırılan rollar üzərində işləyirəm. Və sən de mən heç pis də bağban deyilmişəm. Ben bağda səyahət yanı bir sahəm var burada. Sən demə, mənim əlimdən bağbanlıq da gəlir. Mən güllər əkmişəm. Artıq pomidor stillərim mənə göz vurur. Allah, Şamil müəllim, karantin çox şey öyrətdi çox adama. O cümlədən də sizə. Maşallah olsun. Alqışlayıram sizi, sənətkar. Çox sağ olun. Allah sizden razı olsun. Ben çok şadam. Estağfurullah. Çok böyle ki benim ilk benim ad günümü tebrik edeyen sizin veriliş oldu. Ve oğlum sana bir söz diyeyim. Bu birinci defedir ha. Bir neçe defedik sana. Hamını qabaqlayıb. Evvelden bana söz demişsen o da o. Allah senden razı olsun. Allah sizi var olsun. Bütün Azerbaycan halkının, tamaşaçılarının Ramazan ayının bugün her gün bir ay bizde bayram olacak ve benim bütün dualarım bu koronavirüs belasından halkımızın tezinden uzak olması. İnşallah, inşallah. İnşallah. Çox sağ olun. Bu Respublikanın xalq artisti Şamil Süleymanovayı da bütün yaradıcı heyətimizlə sənətkarı təbrik elədik. Həm doğum gününü, həm də bir balaca maraqlandıq görək nə eləyir, nə eləmir. Sən demə xeyli rollar, xeyli obrazlar yaradıb və mesajlar arasında bax belə bir mesaj diqqətimi çəkdi ki, çox sağ olun, kanal olaraq maraqlısınız və minnətdarıq ki, bizi maqnit kimi çəkirsiniz. Görün nə gözəl sözdür. Minnətdaram sizə bu cür dəyərinizə görə əziz tamaşaçımız. Şamil müəllimi görməyimiz çox təşəkkür edirik sizə yazırlar. Daha bir yazı var ki, çox sağ olun ki, bizə Azərbaycanın maraqlı, savadlı və ziyalı, samballı adamları ilə görüşdürürsünüz. Borcumuzdur. Biz heyətimizdən çox daşınıb düşünürük ki, maraqlı insanlarla görüşəsiniz, əziz tamaşaçılar. Amma mənim müraciətim olacaq. Hər gün bu müraciəti edirəm və karantinin unutmayaq ki, yumşaldılması heç də onun tam aradan qaldırılması deyil. Lütfən sosial məsafəyə diqqət edin olduğunuz yerlərdə. Lazım
lazım olmadığı halda icazə almayın boşu boşuna. Lazım olan, çox zəruri olan halda bunu edin. Böyüklərimizi, yaşlı insanlarımızı qoruyaq. Qoymayaq ki, onlar evdən bayra çıxsınlar. Qoy evdə zamanını keçirtsinlər. Asqıranda, öskürəndə mütləq üzümüzü tutaq, əziz dostlar. Gigiyena qaydalarımıza fikir verək. Təmizliyimizə riayət eləyək. Əllərimizi tez-tez yuyaq. Maksimum imkan daxilində bunların hamısını həyata keçirdin. Bu sizin sağlamlığınızdır və qoymayaq ki, yoluxma faktı və xəbəri hər gün daha artıq gəlsin. Qoy azalsın ki, artmasın. Axı, hər şey azalmağa doğru gedirdi. Yaxşı, bir qədər yumşaldı vəziyyət. O demək deyil ki, biz nə istəyirik eləyə bilərik. Qoruyaq özümüzü, qoruyaq doğmalarımızı, ailəmizi, cəmiyyətimizi və qarşımıza qoyulan bu qaydalara mütləq əməl eləyək. Əgər biz bir yerdə bunu eləsək, inanın ki, hər şey çox tez ötüb keçəcək və biz əvvəlki həyatımıza qayıdacağıq. Bunun astanasındaydıq, amma bir qədər son günlərin göstəriciləri vəziyyətin yaxşı olmadığını deməyə əsas verir. Gəlin, eşidək bir-birimizi, gəlin, hörmət eləyək bir-birimizə, gəlin, mütləq şəkildə qaydalara əməl eləyək, əziz dostlar. Düşünürəm ki, anlaşırıq bu mövzuda da, hər mövzuda olduğu kimi. Və proqramımızın davam etdiyi bu dəqiqələrdə mən növbəti qonağımıza keçməzdən əvvəl, əziz dostlar, yenə də sizin diqqətinizə bir məqamı çatdıracağım və bu məqam nədən ibarətdir? Siz bizi saat sonuna qədər izləyin, amma sonradan görmədiyiniz, baxmadığımız və yaxud da təkrar eşitmək istədiyiniz insanları bir daha Facebook üzərindən İctimai Televiziyanın səhifəsində daxil olaraq, elə Gəl Qonaq Ol səhifəsində də daxil olaraq oradan baxıb izləyə bilərsiniz. Çox sağ olun bu layihənizə görə. Minnətdarıq sizə. Allah millətimizi qorusun koronavirusdan. İnşallah, amma burada bizim də vacibdir atacağımız addımlar, əməl edəcəyimiz məsələlər və sizi Krasnodardan maraqla. Elə bilirəm, yazıblar ki, Krasnodardan sizə baxırıq. Krasnodardan maraqla sizi izləyirik. Çox sağ olun. Dünyaya səpələnən bütün azərbaycanlılarımıza salamlarımızı göndərək və telefon xəttində, daha doğrusu onlayn bağlantıda. Telefon, onlayn, Facebook, hamısı qarışıb bir-birinə. Biz indi Olimpiya çempionumuz, Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurovla görüşəcəyik. Əziz tamaşaçılar, Fərid bəy, xoş gəldik sizi. Xoş gününüz olsun, salamlayıram hamızı. Necəsiz, necə gedir günləriniz? İşdəsiz, yoxsa evdəsiz? Yox, iş rejimindəyik, günlərimiz də normal keçir. Təbii ki, bu günlərin bütün dünyada baş verən bu pandemiyaya biz də yan keçməmişik. Ona görə Nazirlər Komitəsində qərargahın qaydalarına uyğun hərəkət edirik. Əla. Mən, Fərid, öyrənmək istəyirəm sizdən. Bax, necə görürsünüz, bu karantin dövründən sonra idmançılarımızın hazırlığı nə yerdə olacaq? Onların yenidən o yarışlara hazırlıq mərhələsi necə aparılacaq? Çünki bir xeyli ara verildi, düzdür, məşq edirlər idmançılar evlərində, amma bu axı o məşq deyil, düzdürmü? Və necə proqnoz eləyək karantindən sonra onların fiziki hazırlığını? Bildiyiniz kimi, bir çox tədbirlər təxirə salındı, o cümlədən Olimpiya oyunları, futbol üzrə Avropa çempionatı təxirə salındı və bir çox mötəbər belə böyük yarışlar hamısı təxirə salındı. Bu bizim idmançıları, eləcə də bütün idmançılara doğrudan da bir psixoloji bir təsir göstərdi. Ancaq buna baxmayaraq, bizim idmançılarımız Gənclər və İdman Nazirliyinin layihəsi olan Evdə Qal, İdmandan Qalma proqramı vasitəsilə Evdə Qal idmanlarını edirlər və bu Evdə Qal idmansız qalmanı bütün ictimaiyyətimizə təqdim elədilər və bundan nəinki idmançılar, eyni zamanda bədən tərbiyyəsi və ev şəraitində olan hər bir kəs doğrudan da çox yüksək səviyyədə istifadə elədi. Təbii ki, biz ki, evdə qalanda insanda bir balaca durğunluq əmələ gəlir, ancaq biz bu idman vasitəsilə insanlara çalışdıq ki, əhval ruhiyyəsini qaldıraq, insanlar ev şəraitində belə də öz sağlamlıqlarını fikir versinlər, həmişə bədənləri tonusda olsun. Təbii ki, biz bir yerdə güclüyük, bir yerdə əl-ələ verib bu pandemiyaya qarşı mübarizə aparmalıyıq ki, tez bir zamanda bu bəladan xilas olaq. İnşallah. Fərid, siz özünüz necə keçirdiniz bu karantin müddətini? Düzdür, indi artıq işə çıxırsınız, artıq fəaliyyətinizi bərpa etmək, deyək ki, o günlərində, zamanındasınız. Amma o karantin günləri necə keçirdi? Hamı kimi biz də evdə
öz ailəmizlə bir yerdə, balacalarla, valideynlərimizlə bir yerdə. Mən deyərdim, hətta bu karantinin bir tərəfdən mənfi əlamətləri olsa belə, ancaq müsbət xüsusiyyətləri də çox oldu. Biz evdə olduq, evdə öz ailələrimizlə daha çox vaxt keçirdik, öz doğmalarımızla daha çox vaxt keçirdik və həqiqətən də bu günləri bilirsiniz ki, iş başında olan insanlar, işləyən insanlar bəzi hallarda ailələrə az vaxt ayıra bilirlər və açıq deyim, mən də elə həmçinin, ancaq bu karantin dövründə doğrudan da bir növ belə deyərində ailə toplusunu bir yerə yığışması, ailənin, uşaqların bir yerdə oynamasını müşahidə eləmək məndən ötəri çox xoş oldu. Və inanıram ki, biz indi dostlarla da oturuq, hər dənə bu telefon vasitəsilə əlaqə saxlayırdıq və həmin şey hamısı deyirdi, həmin bu məsələnin hamısı deyirdi ki, doğrudan da biz yəni elə vaxtlar keçirmişik ki, evdə az tapılmışıq, evdə daha çox olmamışıq. O yüzden de böyle bir karantin dövründə evdə olmamız, ailənin yenidən bir yerə yığışması, cəm şəklində belə də günün keçilməsi çox xoş hadisələrdəndir. Ona görə mən də hamı kimi evdə olduğum, öz valideynlərimin yanında, ailəmlə bir yerdə yəni gözəl günlər keçirdik və idmandan da qalmadıq. Həmişə idmanımızı ev şəraitində elədik. Bəxt dediyim kimi bunu da bütün televiziya vasitəsilə bütün bizim vətəndaşlarımıza belə deyərdim də tövsiyə etdik ki, evdə qalan idmandan qalmayın. Bizim bir çox idmançılarımız bilirsiniz ki, bu layihədə iştirak elədilər. Bir çox tanınmış simalarını iştirak elədilər. Hətta belə ölkə hüdudlarından kənarda olan həmvətənlərimiz də bu layihədə biz ki, iştirak elədilər hamısı. Çox maraqlı bir layihə oldu və nəticədə biz bu karantin dövrünü deyərdim ki, çox rahat və sağlam şəkildə keçirdik. Əla. Mən tamaşaçılarımıza xatırlatma verim ki, Yunan-Roma güləşi üzrə 66 kiloqram çəki dərəcəsində 2004-cü il yay olimpiya oyunlarının qızıl medalçısıdır Fərid Mansurov. Fərid, təşəkkür edirik sizə. Can sağlığı, uğurlar arzu edirik. Ailə ilə bağlı gözəl məsələlərə toxunduz, gözəl dəyərlərdən danışdınız. Doğrudan da insanlar sanki həyatın bu rulğanında bir qədər aralı düşmüşdülər ailələrindən. Bu da bir müddət idi ki, bir zaman idi ki, bir daha öz doğmaları ilə birləşsinlər. Minnətdaram. Can sağlığı, uğurlar arzu edirəm. Uğurlar arzu. Sağ olun, minnətdaram. Bu bizim Olimpiya çempionu Gənclər və İdman Nazirliyinin İdman şöbəsinin müdiri Fərid Mansurov idi. Əziz tamaşaçılar, söhbət elədik. Fəridi, mən maraqlı tərəfdən özüm üçün sizə açıq deyim, kəşf elədim. Həmişə idman söhbətləri eləmişik ondan. Amma bu dəfə bax görürəm ki, o, sən demə belə ailə məsələlərindən, həyat məsələlərindən də yaxşı sözlər deyə bilirmiş, deyirmiş. Və proqramımızın davam etdiyi bax bu dəqiqələrdə istəyirəm bir nəzər salım, görün bizə mesaj yazanlar varsa sizin yolunuzu, gözünüzü yolda qoymayayım. Tamam, hələ gəlməkdədir mesajlarınız, biraz sonra onlara diqqət yetirəcəm. Və irəliyən dəqiqələrdə saat sonuna qədər, əziz tamaşaçılar, bizim hələ sizi görüşdürəcəyimiz insanlarımız var. Və bunlar artıq sənət insanları olacaqlar. Və mən birinci qonağımız Elçin Əzizovla da söhbət eləyəndə, indi bax Fəridlə də danışanda, yəni biri sənət dünyasıdır, biri idman dünyası, amma bir insanın nə dərəcədə uğurlu olmasının birbaşa onun özündən asılı olmağını özüm üçün gördüm, bir daha özüm üçün bu hikməti anladım. Doğrudan da insan özü həyata necə baxırsa, ona necə yanaşırsa, işinə, peşəsinə necə yanaşırsa, məsuliyyəti nə dərəcədə, hansı qədərə cəndirsə, ona eyni bir bumerangdır yəni hər şey. Ona elə qayıdacaq. Yəni, sənin həyata verdiyin sənə elə qayıdacaq. Odur ki, biz özümüzdən başlamalıyıq. Nə isə dəyişmək istəyəndə bunu ilk növbədə özümüzdən dəyişməliyik. Bu, hər hansı bir situasiya ola bilər, bu, hər hansı bir işimizdə fərqliliyi ola bilər və yaxud da baxışımızda, yanaşmamızda kimdənsə nə isə ummaq, gözləməkdənsə birinci özümüzdən gəlin başlayaq, daha sonra kimlərinsə üzərində bəzi məhsuliyyətlər qoyaq. Bugün 7 may tarixidir və zaman doğrudan da olduqca tez gəlib keçir və bu tez gəlib keçən zamanı da biz istəyirik
gəncliyi yaxalayaq, ondan maksimum yaxşı şəkildə faydalanaq ki, sizi dəyərli yaxşı adamlarla görüşdürək. Və növbəti onlayn bağlantımızın qəhrəmanı, Respublikanın əməkdar aktyoru, artisti çox istedadlı bir səhnə adamıdır. İstər teatrda, istər kinolarda bu Bəhruz Vaqifoğludur. Gənc aktyor dostumuzdur və artıq deyək ki, tanınır özünə görə, amma qoy tanımayanlar da bir daha görsünlər, bir daha Bəhruzun yaradıcılığına, sənətinə bələd olsunlar. Bəhruz Vaqifoğlu ilə artıq ikili pəncərədə görüşürük. Bəhruz, xoş gördük, əziz dostum. Salam, salam, Salih bəy. Həmişə qonaqlı qaralı olasınız. Amma canlı. Ay, sağ ol. Amma deyim ki, artıq öyrəşmişəm belə qonaq gəlməyə. Bir də gördüm, bu canlı icazə veriləndən sonra artıq qaçacam canlı ünsiyyətdən. Hamıya rahat şəkildə oturmuşam, amma belə onlayn qonaq gedirəm. İnşallah daha yaxşı olar. İnşallah Allah bu bəlanı bizim bəşəriyyətin üzərindən yox edəsin inşallah. İnşallah. Bəhruz, necə gedir işləriniz? Bu karantin müddətində yəqin ki, boş oturmadınız. Nə bilim, hansısa bir layihələr, ideyalar, bəlkə məşqlər. Bir danışın bizə. Valla, soruşanda ki, necədir, nə işlə məşğulsuz? Deyirəm ki, ən sevdiyim işlə məşğulam. Yəni, ailəmlə daha çox vaxt keçirirəm. Amma belə desək ki, heç karantin belə hiss olunmur. Çünki əvvəlcədən tökülüb qalmış işlərimiz də çoxdu. Elə indi hal-hazırda da elə işlərlə məşğul. Dövlət kanalında rejissor olaraq dəvət almışam bir yeni qeybişə, onun montajı ilə məşğul. İnşallah ki, indi qarşıdan Ulu Öndərin doğum günü gəlir. Onunla bağlı bir neçə video çarxlar çəkirik, onunla məşğul. Yəni, hər halda dayanmır. Yəni, fəaliyyət davam eləyir. Rejissorluq fəaliyyətimiz inkişaf edir. Maraqlıdır ki, bax, indi rejissorluqdan danışdın, Bəhruz, amma sən aktyor kimi başladın yaradıcılığına və aktyor kimi də davam eləyirsən. Yəni, onu bitirməmsən, qoymamsan kənara. Akademik Milli Dram Teatrında çalışdın, Pantomima Teatrında çox uğurlu fəaliyyətin var, oldu sənin. Sonradan da rejissorluq. Bax, bu keçid nə idi, nə ilə bağlı idi? Nə hiss elədin özündə ki, birdən bu cür keçməliydin rejissoraya? Əslində, mən İnci Sənət Universitetinin Musiqi Teatr Rejissorluğu Fakültəsini bitirmişəm. Faiq Zöhrəbovun tələbəsi olmuşam. Amma təbii ki, aktyorluğa daha çox həvəsim vardır. Amma İnternet problemimiz var. Ona görə tam Bəhruzu başa düşə bilmirəm, anlaya bilmirəm. Nə qədər deyirəm, gözəl. Biraz bərpa eləyək, uşaqlar, yenidən biz Bəhruzla bir daha zəng eləyək. Deyirəm ki, peşman oldum bu sözü deməyə ki, artıq öyrəşmişəm, onlayn bağlantı əladır, nə edirəm, canlı qonaq getmək filan. Onlayn bağlantı dedi, de ana. Yəni, hər şey canlı, ünsiyyət canlı olmalıdır, doğrudan da başqa bir şeydir, amma indi təbii mövcud vəziyyətlə bağlı yenidən biz Bəhruzu gördük. Bəhruz, biraz narahatçılıq yarandı xəttə, ona görə tam anlamadım. Deməli, dedin, rejissorluğu bitirmişəm, amma aktyorluq hər zaman ürəyimdə, içimdə olub. Davamın nə idi söylədiyinin? Yəni, Pantomima Teatrında aktyor kimi mən çalışanda Bəxtiyar Xanzadənin bir təşəbbüsü vardı. Yeni rejissorların yaradılması ilə bağlı, inkişafı ilə bağlı. Və bu təşəbbüsə mən də böyük həvəsindən qoşuldum. Və o gün bu gündür artıq teatrda 10-11-ə yaxın tamaşa hazır, artıq rejissoruyam tamaşanı. Və artıq teatrda həm teatrın aktyoru və həm rejissoru olaraq, yəni bu cür təqdim olunur. Gözəl. Bəhruz, orada mən belə cəh-cəh səsi eşidirəm. O çöldən gələn səsdir, yoxsa tutuquşu saxlayırsan? O bizim balacamızın tutuquşusudur. Yəni, böyük həvəsi var heyvanat aləminə. Təbii ki, mənim o qədər şəraitim olmadığı üçün ancaq tutuquşu ilə hələlik kifayətlənmiş olurum. Sən mənə de görüm, qəfəsdədir, yoxsa açıb bıraxmışsınız, rahat uçur, hərəkət edir? İndi hal-hazırda qəfəsdədir, çünki əgər mən onu açıb bıraxsam, bu saat imkan verməz sizin. Doğru, bir o qəfəsi göstərə bilərsən bizə, baxın mən. Mənim də həvəsim var, bu egzotik canlıların saxlamağa. Nəmin tutuquşudur, balıqdır, çox xoşlayıram. Məsələn, özüm balıq, bax, məndə balıq var evdə, məsələn, balıqlara baxıram. Sözüm ki, adamın
adamın ürəyi gəlmir o qədər də bunları qəfəsdə saxlasın. Amma bəruzatları nədir bunların? Vay vay vay. Uçdu. İndi sənə iş açdım mən səhərin bıçağı. Di get indi onu tut, dəhşət. Yox, indi o harda olsa özü gəlib qonacaq çiynimizə. Adını nə qoymusunuz? Hələlik adını Keşə qoymuşuq. İndi Keşə. Bilmirəm, indi məşhur. Belə deyil. Məşhur tutuq uşağıdır. Keşə. Əla, gözəldir. Əslində, səhhəti insanın imkan verirsə, evdə belə heyvanların, canlıların saxlanması çox gözəldir. Bəhruz, çox şad oldum görməyə səni və uğurlar arzu edirəm, əziz dostum. Mən də təşəkkür edirəm. Elə sizin verilişi izləyirəm və buradan da Şamil müəllimi də gördük. Biz bir filmdə də rol almışıq. Şamil müəllimin də doğum gününü təbrik edirəm. Çox yaxşı insandır, o da çox gözəl aktyordur və çox gözəl əhvalatları var və heç vaxt darıxmağa qoymur. Yəni, əsl yol yoldaşıdır. Hər kəsə də belə yol yoldaşı hazırlayıram və sizin elə vasitənizlə elə bir vasitə oldu ki, onu da təbrik edirəm. Yaxşı varsınız, aktyorları unutmursunuz, insanları unutmursunuz. Təşəkkür edirəm. Yox, sən bizim çox istedadlı aktyorumuzsan, sən gəncsən. Gəncləri yetərincə işıqlandırmaq lazımdır ki, bu nəsli də tanısın tamaşaçılar. Və əlbəttə ki, sənin teatr sahəsində, kino sahəsində uğurların var. Bir çox mükafatlara layiq görülmüş gənc dostumuzsan. Belə gəlmişkən, Salih bəy, dünən artıq məlumat verdi Şamil bəy, Çölçü bədii filmindən bağlı. İtaliyada film festivalı olub Romada. Orada ən yaxşı aktyor layihəsində, yəni orada məni qiymətləndirdilər. Çox sağ olsunlar buradan, onlara da təşəkkür edirəm Şamil müəllimə. Gözəl. Bəli. Gözəl, əla. Uğurlar olsun, çox sağ ol, Bəhruz. Çox minnətdaram sənə. Respublikanın əməkdar artisti Bəhruz Vaqifoğlu ilə biz söhbət elədik. İstedadlı insandır. Yəni, bax, Şamil müəllimin adını çəkdi, özü bir bərabər rol aldıqları filmdən danışdı. Səhnə elə bir yerdir ki, səhnədə gələk istedadlı insanlar olsun. İstedadı olmayan insanlar çirkləndirir səhnəni. Onu eybəcər bir vəziyyətə salırlar. Onlar gərək olmasınlar səhnədə. Bu gerçəkdir. Səhnə gözəlliyi sevir, səhnə istedadı sevir, səhnə məharəti sevir. Səhnə bunları ötürür insana. Odur ki, müəyyən insanlar ki, fitri istedada malikdirlər, gəlsinlər səhnəyə. O insan ki, başqa bir yerdə özünü ifadə edə bilər. Lütfən, yormayın səhnəni. Onsuz da yorğundur. İllərdir o nələr daşıyır, kimləri daşıyır çiyinlərində. Biraz da bu səriştəsi olmayan insanlar orada yer alanda bu eybəcər bir hala çevrilir. Qoruyaq məhdud sayda olan sənətkarlarımızı və sənət insanlarımızı, səhnəmizi. Əziz dostlar, gəl qonaq ol telemarafonuna baxırsınız. Yeri gəlmişkən, qoy görün mesajlarınızdan nə var, nə yox. Sonra əla bir duetlə sizi görüşdürəcəyik. Diqqətiniz, gözünüz bizdə olsun. Mən düşünürəm ki, zövq alacaqsınız. Salam, fərqlidir, gözəldir verilişiniz, hər şey əladır. Bu cür məşhurlarla çox sağ olun ki, bizi görüşdürürsünüz. Biz də minnətdarıq sizə fikirlərinizə görə. Salam, hər gününüz xeyir olsun, vaxtınız xeyir olsun. Qonaqları bu cür seçdiyiniz üçün sizə ayrıca təşəkkür edirik. Təşəkkür, təşəkkür, təşəkkür. Çox sağ olun. Var olasınız, biz də sizə minnətdarlığımızı bildiririk. Xan Lənkəranında, yox, Xan Lənkəranında üzərliyindən yandırın. O bölgənin üzərliyindən yəqin deyirsiniz də, mən belə anladığım qədər. İnşallah, verilişinizdə İlkin Miskərliyini də görmək istəyərik. İlkin də yeri gəlmişkən çox istedadlı gənc aktyordur. Allah qoysa, onu da biz dəvət eləyərik bu telemarafonumuza. Və deyirəm də, istedadı olan insanların hər birinə yer var bu marafonda, əziz tamaşaçılar. Və özünüz də görürsünüz ki, yəni bu günlərdə biz elə insanları seçirik ki, onlar dəyərləndirsinlər sizin zamanınızı, evdə olan vaxtınızı. Və bu duet ki, söz vermişdim sizi bugün, bu saatdə görüşdürəcəm. İlk gündən nədəndirsə onları biz bir yerdə görməyə alışdıq və sevdik. Düzdür, ayrı-ayrılıqda hərəsinin öz repertuarı da var. Ayrı-ayrılıqda hərəsi başqa xanəndələrlə də duetlər oxuyurlar, ifalar eləyirlər. Amma ikisinin səsi, avazı bu bir başqa aləmdir. Qarşılayın, xanımlar və cənablar, Kamilə Nəbiyeva və Mirələm Mirələmov. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gördük sizi, əziz dostlarım. Mən düşündüm ki, mahnı ilə eşidəcəm sizi. Ona görə belə sakit diyandım. Elə bilməyin ki, salam vermirdim sizə. Dedim, bəlkə bir mahnı ilə, duetlə girəsiniz kadra. Birisi başla, mən də davam edərəm. Ay, sağ ol. Başlayın, sonra söhbət edeyim sizlə.
Bu cür köşen tariflemişim, bu cür güzel sözler demişim. Aha. Şirindir benimdir, şirin şirindir benimdir, benimdir. O şeride, bu şeride, şirin şirindir benimdir, şirin şirindir benimdir, benimdir. Ötme baykuş çemende çemenliden çemenliden, ben bülbülüm gülmenimdi gülmenim, ben bülbülüm gülmenimdi. Ötme baykuş çemende çemenliden çemenliden, ben bülbülüm gülmenimdi gülmenim. Bülbülüm gülmenimdir. Əla, dostlar, çox sağ olun. Mirələm və Kamilə, necəsiz, əzizlərim, necə gedir sizin bu günləriniz? Mirələm, başlayaq səndən, bir söylə bizə bu karantini necə keçirtdin? Valla, Salih bəy, elə təbii ki, karantin rejiminə biz də rəayət edirik. Yəni, vacib olmadığıca, yəni, çox, deyək, əgər gelsə, biz də çölə bayraq çox çıxmırıq. Çəkilişdən, çəkilişə gidib gəlirik. Bax, belə. Aydındır. Kamilə, sizdə necədir vəziyyət? Sizdə evdə nə var, nə yox? Çox sağ olun. Yaxşılıq da alışkür. Çalışırıq ki, bu vaxtdan səmərəli istifadə edək. Mirələnin də o çox doğru söylədi. Çəkilişlərimiz olanda çəkilişlərimizə gedirik. Boş vaxtlarımızda isə çalışırıq ki, musiqi ilə sənətlə məşğul olaq. Yəni, belə. Aydındır. Şükür Allah'a, yaxşı gelir. Şükür, şükür. Gözəl olsun hər şey. Mən növbəti sualıma, mahnı istəyimə keçməzdən əvvəl xahiş edəcəm. İkiniz də televizorun səsini tam azaldın, mənim əzizlərim. Sizlə daha yaxşı bir-birimizi eşidə bilək. Siz video zəng vasitəsilə də məni rahat eşidə biləcəksiniz. Deməli, Mirələm, burada belə bir məsələ var da, əziz qardaş. Mən bugün səndən bir bağlıca Şirvan şikəstəsi istəyəcəm. Deyinən niyə görə? Burada bizim heyətin böyük əksəriyyəti elə içi mən qarışıq Şirvan zonası aid adamlarıq. Ona görə mümkün deyil ki, biz bugün bir Şirvan şikəstəsini eşitməyək. Bax, dünən Səbinə Ərəbli ilə bağlandıq, kəsmə şikəsti oxudu. İndi bugün də Şirvan şikəstəsindən bir bağlıca səndən xahiş edəcəm. Oxuyarıq. Şikəstələrin də biz müraciət edirik. İstər Qarabağ şikəstəsini, istər kəsmə şikəstəsini. Şirvan şikəstələri bir neçə cürədir. Hansın məsləhət bilirsənsə, hansın lazım bilirsənsə bir ürəyinə indi hansı yatırsa oxu. Oxuyarıq, elə Kamilə özləri var da bilirsən. Əla, Kamilə də qoşulursa lap gözəl. Mən dedim, bəlkə Kamilə başqa bir repertuarından mahnı istəyim, amma eybi yox, qoşulursa gözəl. Oxuyarıq, elə bir yerdə bir kuplet tələb oxuyarıq. Oxuyarıq. Deyran səhər, səhər səylə çalan azəli. Elə gəl, elə gəl yolcu məsuna, mələ, mələ. Şəh gəl, ləvlərlə yələ bu səni. Şəh gəl, ləvlərlə yələ bu səni. Kamilə, ikinci kubləyə sən oxu. Deyirəm, göylərdə oynayan şəmsən, qəmər aman aman ay. Göylərdə oynayan şəmsən, qəmər sevəsən, elə bilə aman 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 ay. O nazik beynə binadan kəmər, elə qur
Şar günüm ki benimcim açan ney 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 derdin aldım ney ney derdin aldım ama derdim aldım ay. Maşallah, maşallah. İkinizin de sesi uşaqlar bulaq suyudur. Mirələmin, Kamilənin avazı bir başqadır. Duyetiniz de çok uğurludur dostlar. Ve ben bilmek istedim Mirələm, Kamilə. Sözsüz ki, yeni neyse bir işler düşünürsünüz karantindən sonra. Olacak mı sizden? Gözləyək mi nələrsə? İnşallah olacak. Tabii ki var, biz onun demiyorlar ki ses yazıları kalıp şimdi karantin rejimi biraz daha da biraz geçtirmişsin. Ondan sonra biz onları alacağız inşallah. Ne vaxtıydı birbirinizi görmürdünüz? Biz bak böyle görüştürdük sizi. Hiç olmasa zeng vasitəsilə de olsa. Yok, görüşürüz, çekilişlerde görüşürüz. Əla, yani bu duet ayrı düşmemelidir ya birbirinden. Bu duet xalqın sevdiği duetti, sevdiği seslerdi. Çok sağ olun. Ve Kamilə, biz artık sona doğru gedirik. Bilmirəm indi, mən o gün radyoda bir mahnı eşitdim. Hemen zəng elədim Kamiliyə ve dedim Kamilə, o kadar güzel oxumusan bu mahnını, sen de bir başka mənsən. Həmin mahnıdan söhbət gedir. Söhbət elədiyi xeyri, inan axtarıram bugünə qədər mahnını tapa bilmirəm. Nə YouTube'dan, nə bir el yazması. Mən də tapa bilmərəm. Səs yazmanı da elde edə bilmirəm ki, özüm qulaq asım, zövq alım. İndi fürsətdir, düşmüsən əlimə. Xahiş edəsəm səndən o mahnı bir balaca oxumaq. Yadındadır mı sözleri? Mümkün olar mı? Bəli, oxuyaram. Çok güzel oxuyursan o mahnını. Oxu elə şən, qəşəng də mahnıdır. Onunla da bitirərik. Sənə könül vermişəm, almışsan hətrətimi, gözlərində görmüşəm nurlu səadətini. Gözlerinde görmüşəm nurlu saadetimi, benim her mühletimi. Ay, bax, mərdim azara nə elədi. Necə baba, internet bizi qırdı yolun yarısında. Əfsus ki, xəttdən çıxdı Kamilə. Özdə qəşəng də başlamışdı oxumağa, sonunda doğru gözəl gəlirdi. Mirələm, bizim salamımızı, təşəkkürümüzü sən yetir, qardaş Kamiliyə. Minnətdaram mən sizə. Biz də sizə minnətdarıq, Salih bəy, çox sağ olun. Bu karantin rejimində tamaşaçılarla online evdən biz də müraciət elədik və həmişə çalışırıq onların zövqünə oxşayacaq musiqiləri ifa edək və təşəkkür edirik sizə və komandaya. Çox sağ olun. Çox sağ olun mənim əzizlərim. Minnətdaram sizə. Kamiləni görə bilmədim, amma salamımızı və təşəkkürümüzü çatdır ona. Çox sağ olun, biz sizə təşəkkür edirik. Çox sağ olun. Mirələm, Mirələm və Kamilə Nəbiyeva bax, bizlə belə görüşdülər. Deyirəm, bax, iş alınmayanda alınmır da. Ha, özü çırp dağa, dişdi divara, daşa. Amma eybi yox. Ecəm olsa, bir avaz da olsa eşitdik. Çox sağ olsunlar. Gözəl mahnı bizim üçün oxudular. Və qəlbi musiqi ilə, mahnı ilə döyünən hər kəs var olsun. Və sonda təşəkkür edirik sizə karantin müddətində bizi belə sevgi ilə əhatə etdiyinizə görə. Və Kamili ilə Mirələmə görə də sonsuz təşəkkürlər var. Əziz dostlar, biz sizə minnətdarıq. Sabah eyni vaxtda bizi gözləyin. İnşallah gələcəyik sizlə bir yerdə bir bərabər olmağa. Ən başlıcası isə lütfən qaydalara əməl edin, evdə qalın, sağlam olun.